Salam, hər vaxtınız xeyir olsun kanalımın dəyərli izləyiciləri. Hoş gördük hər birinizi. Mən Gülşən Həşimova. Bugün sizlərə Təhsil Nazirliyinin proqramına əsasən hazırlanmış kurikulum suallarının izahını təqdim edəcəm. İnşallah izahım sizlərə faydalı olar. Çalışın izahı maksimum dərəcədə əhatəvizlə, müəllimlərlə paylaşın ki, onlar da izahlardan xəbərdar olsunlar və bu tip kanalda izahlarımı sizlər üçün daha çox yerləşdirəsin. İndi isə gəlin keçək suallarımızın izahına. Başlayaq birinci sualımızdan. Məzmun standartı nədir? Ümumiyyətcə standart nədir? Gəlin bunu açaq, sonra isə məzmun standartına keçərik. Standart odur ki, tutaq ki, özümüzə paltar almaq istəyirik. Kimisə ölçüsü XL-dir, kimisə ölçüsü L-dir, kimisə ölçüsü S-dir. Yəni bu ölçü bir növ belə deyə göstəricilərdir. Tutaq ki, kimisə əyninə daha boş paltar rahat oturur. Çünki kilolu biridir və ona rahat gəlir. Amma məsələn, arıq birinə isə həmin paltar çox pis görsənir, sanki başqasının paltarıymış kimi qalır üstündə. Hə, deməli standart budur ki, hər kəsin bir standartı var, hər kəsin bir ölçüsü var. Hamı o ölçüyə uyğun öz geyimin olsun, öz geyim tərzi olsun, bunların hamısını seçməyi bacarmalıdır. İndi isə gəlin bunu təhsillə əlaqələndirək. Bəs məzmun standartı nədir? Yəni, bu məzmuna verilən standart var, çərçivə var. Həmin o çərçivədən kənar çıxsa, məzmunumuz bir növ körlanar. Deməli, məzmun standartı dedikdə biz şagirdin, yəni təhsil alan kimdir şagird? Təhsil alanı bilik bacarıq səviyyəsinə, bir növ şagirdimizin bilik bacarıq səviyyəsinə qoyulmuş dövlət tələbidir. Vərdiş yoxdur müəllimlər burada. Vərdiş olsa dövlət standartı olardı. Fikir verirsiniz, vərdiş var burada. Amma bizdə sualda nəyi soruşur? Məzmun standartı. Hə, mən ona görə D-ni götürürəm. Deməli, təhsil alanın bilik bacarıq səviyyəsinə qoymuş dövlət tələbidir. Təhsil alan kimdir? Şagird. Bilik bacarıq səviyyəsi. Fikir verirsiniz, vərdiş sözü yoxdur. Mən ona görə fikir verirsiniz B-də. Bilik, bacarıq, vərdiş verib. Bir dənə burada vərdiş artıqdır da. Bu vərdişə görə mən bu variantı çıxıram, götürmürəm. Niyə? Çünki təhsil alanın bilik, bacarıq səviyyəsinə qoyulmuş dövlət tələbidir məzmun standartı. Burada vərdiş sözü yoxdur. Deməli, birinci testimizdə doğru cavabımız oldu D variantı. Keçək növbəti testimizə. 9-cu sinifin sonunda kimya fənnindən şagirdlər əldə edəcəyi bilik bacarıqlar aşağıdakılardan hansında qeyd olunur? Yəni 9-cu sinifin sonunda biz artıq nə öyrəndik, nə etdik? Bunlar harada öz əksini tapır? Yəni sualın məqsədi bundan ibarətdir. Təbii ki, fənlər üzrə təlim nəticəsində. Çünki burada kimya fənninin konkret adını çəkir. Ola bilər riyaziyyat fənni. Yəni burada bizə fənn adı deyir. Baxın, kimya fənni. Yəni deməli fənlər üzrə fənnin siniflər üzrə təlim nəticəsində. Ümumiyyətlə təlim nəticəsi nədir? Təlim nəticəsi, yəni mən əvvəlcədən bilirəm ki, bu sinifə girməzdən əvvəl bunlara nə keçəcəm, bu şagirdlərə nə keçəcəm, nə öyrənəcəklər məndən, nə əldə eləyəcəklər, onlar ilin sonunda nələri yetəcəklər. Yəni bu deməkdir də təlim nəticəsi. Burada da kimya fənnindən şagirdin əldə edəcək bilik bacarıq deyirsə, konkret fənn adı deyir bizə, təbii ki, fənlər üzrə təlim nəticələri olacaq. Doğru cavabımız olacaq B variantı. Bir də mənimlə nəzərinizə çatdırım ki, hal-hazırda yeni qruplarımıza qeydiyyat davam edir. Kim ki, sıfırdan aşağı yeni qruplarımıza qoşulmaq istəyirsə, 055-280-59-24 nömrəsi əlaqə saxlayıb, sıfırdan aşağı yeni qruplarımıza qeydiyyatda düşə bilər. Bir daha təkrar edirəm, 055-280-59-24. Həm kurikulumdan, həm Azərbaycandan, həm də bizim komandamızın riyaziyyat olsun, qeyri ixtisaslar olsun, bütün fənlər üzrə həm MİQ, həm də sertifikasiya üzrə hazırlıqlarımız mövcuddur. Siz də vaxt itirmədən dərslərimizə qoşula bilərsiniz. İstər MİQ, istər sertifikasiya üzrə tam hazırlıq şəkildə imtahana gedə bilərsiniz. İndi gəlin keçək suallara. Bir də bəzən suallar verirsiniz ki, mənimlə kanalda izahlar nə vaxt paylaşılır, biz bunu necə bilək? Bunları sadəcə yəni açar sözü sizdədir. Çünki kanala aşağı hissədə baxın, Gülşən Həşimova var, qırmızı rəngdə abunə ol yazıb. Həmin o abunə olun üzərinə toxunursunuz, kanala abunə olursunuz və avtomatik bildiriş şəklində sizə gəlir. Bildiriş şəklində gəlir ki, kanalda yarım saat sonra tutaq ki, izah paylaşılacaq. Bundan siz özünüz xəbərdar olursunuz. Aşağı hissədə abunə ol var, onu vurub kanala abunə olursunuz. Həmçinin izahım da sizə xoşdursa, çalışın elə abunə olarkən, bəyənməyi də unutmayın. Keçək növbəti suala.
Deməli, növbəti sualımızda bizə nə deyir? Fənlər üzrə müəyyən olunan təlim nəticələrinin məzmun xəttləri üzrə ümumi şəkildə ifadə edir. Aha, baxın, fənlər üzrə müəyyən olunan təlim nəticələrini məzmun xəttləri üzrə ümumi şəkildə müəyyən edir. Ümumiyyətcə, burada ümumilik var. Bundan da əlavə, burada bir növ deyərdik ki, bax, gəlin bunun altına xətt çəkək. Fənlər üzrə müəyyən olunan təlim nəticələrini məzmun xəttləri üzrə ümumi şəkildə. Məzmun xətti, ümumiyyətcə, bizdə məzmun xətti M, Z yazıram. Yəni, məzmun, daha doğrusu M, X yazıram. Bir də yazıram əsas standart. Əsas, bir də yazıram alt standart. Aha, indi mən burada standart sözünü yazıb uzatmadım. Baxın, məzmun xətti, əsas standart, alt standart. Bunlar bir-biri ilə bağlıdır. Birinci gəlir məzmun xətti. Əsasdan sonra gəlir əsas standart. Əsas standart məzmun xəttindən bir növ götürür köklərini. Bizdə də sualda nə deyirdim? Deyir ki, fənlər üzrə müəyyən olmuş təlim nəticələrini məzmun xəttləri üçün ümumi şəkildə ifadə edir. Nə olacaq bu? Əsas standart. Niyə? Çünki axı dediyi birinci məzmun xəttidir, əsas standart, sonra alt standartdır. Bunlar bir-biri ilə köklü şəkildə bağlıdır da. Məzmun xəttindən sonra əsas standart sonra alt standart. Yəni, məsələn, əsas alt standart da əsas standartın tərkib hissəsinə daxil olur sanki. Yəni, bunu belə yadınızda saxlayın. Bu, mənim verdiyim üçlü funksiyanı yadınızda saxlayın. Çalışıram maksimum dərəcədə sadə formada izah edeyim sizə. Yəni, o qədər fikir verir sizə elmiliyə üstünlüyü vermirəm ki, müəllimlərimizin çoxu çətinlik çəkir kurikulumdan. İnşallah ki, bu izahlar sayəsində nələrsə öyrənərsiniz. Aha, burada da doğru cavabımız oldu, ona görə D variantı. Keçək növbəti sualımıza. Demək, növbəti sual da bizə deyir ki, ümumi təhsil prosesinin iştirakçısı deyil. Aha, ümumi təhsil prosesi nədir? Ümumi təhsil prosesi deyəndə, yəni müəllim, şagird, tərbiyəçi, defaktoloq, logoped, yəni bu işlə məşğul olan şəxslərdə, bir növ belə deyim, məktəb mühitində olan insanlar, lordirdə desə. Yəni məktəb mühitində bizlərə köməkçi olan və yaxud bizlərim iştirakçımız olan şəxslər. Sualı bir daha oxuyuram. Ümumi təhsil prosesinin iştirakçısı deyil. Yəni, məktəb həyatında funksiyası bir növ yoxdur deyək də. İndi gəlin baxaq. Təhsilçilər var. Çünki məktəbin müəyyən bir qurğuları olsun, avadanlıqları olsun. Yəni, bunlar da iştirak edən şəxslərdir. A variantını çıxırıq. Çünki A variantı aiddir. Keçək B-yə. Tibb xidmət işçisi. Bəli, hər bir məktəbin tibb işçisi var. Allah eləməsin, uşaqların başına nəsə gələndə, yəni həmin o tibb işçilərin və yaxud da uşaqlar özlərini pis hiss eləyəndə tibb işçilərin yanına aparırlar. Yəni bu da doğrudur. Çağırışa qədər ki, hazırlıq rəhbəri. Təbii ki, hərbi müəllimlər hər bir məktəbimizdə özünü göstərir. Bu da doğrudur. Logopedlər. Bəli, hər məktəbimizdə yəni logopedlər demək olar ki, var. Çünki uşaqların bəziləri nitq qüsurları yaşayırlar. Yəni, ona görə logopedlər onlara yaxından köməklə edirlər. Aha, bir dənə qaldı D variantımız. Bütün fiziki və hüquqi şəxslər. Deməli, fiziki və hüquqi şəxslərin, hüquqi şəxsin, məsələn, məktəb prosesinin iştirakçısı olaraq nə funksiyası ola bilər ki? Axı, bir funksiyanı yerinə yetirə bilmir. Ona görə doğru cavabımız elə bir dənə qalır D variantı. Doğru cavabımız oldu. Bu testin bizdə də D variantı. Deyir, deyirdi bizdə. Bizdə dedi ki, bütün fiziki və hüquqi şəxslər. Keçək növbət testimizə. Hə, deməli növbət testdə deyir ki, bu mərhələdə məntiqi düşüncə, deduktiv düşüncə, sistematik planlaşdırma kimi bacarıqlar meydana çıxır. Verilmiş Jean Piaget nəzəriyyəsinə görə, kognitiv inkişaf nəzəriyyəsinə görə inkişafın hansı mərhələsidir? Məlimlə, baxın, sizə mən bir dənə rahat yol deyim. Ümumiyyətcə, Piaget nəzəriyyəsi maraqlıdır. Mənim kanalımda da nəzəriyyələrə aid Gardner'dir, Piaget'dir. Bunlara aid test izahları və dərs izahları da var. Ona görə mən deyirəm ki, kanala abunə olun ki, bu izahları siz görəsiniz. Aşağı hissəyə düşsəz, izahdan sonra görəcəksiniz ki, bu izahlar da var. Həmin bu Piaget nəzəriyyəsi də özü 4 mərhələyə bölürdü inkişafı. Yəni, Piaget deyirdi ki, 4 mərhələdə gedir. Birinci gəlir hissi hərəki, sonra gəlir ilkin əməli, sonra gəlir konkret əməli, ən axırıncı formal əməldir. Hə, deməli, Piaget-yə görə bu 4 mərhələdə uşağın bir növ böyümə prosesi deyək də, yəni yaşlara görə yaş artımı baş verir, gedir. Burada da bizə deyir ki, bu mərhələdə məntiqi düşüncə, deduktiv düşüncə, ümumiyyətcə mən tələbələrimə, müdavimlərimə deyirəm ki, açar sözlərlə işləmək lazımdır. Bax, sizə də deyək, burada deduksiya var. Deduksiya harada gördünüz, gedin formal əməli götürün, B variantı.
Çünkü bize deyir ki, bu mərhələdə məntiqi düşüncə, deduktiv düşüncə, sistematik planlaşdırma kimi bacarıqlar meydana çıxır. Verilmiş şərh Jean Piaget'in kognitiv inkişaf nəzəriyyəsinin hansı mərhələsidir? Deduksiya terminini gördünüzsə, bilin ki, formal əməlidir. Bir variantı deduksiya ümumiyyətlə nə deməkdir? Ümumidən xüsusiyə deməkdir. Yəni, ümumi fikirlərdən xüsusi fikirlər çıxardırsan. Doğru cavabımız da ona görə olur, B variantı. İnşallah ki, izahım sizlere faydalı oldu. Eğer faydalı olsa çalışın, beğenin, etrafınızla bölüşün. Elə indicə izahı digər müəllim yoldaşlarınıza da göndərin ki, onlar da izahlardan nagah olsunlar. Həmçinin də MİQ və sertifikasiya üzrə yeni qruplarımıza qeydiyyat davam edir. 055-280-5924 nömrəsi ilə əlaqə saxlayıb dərslərimizə qoşula bilərsiniz. 055-280-5924. İnşallah ki, izahlarımın da faydasını görərsiniz. Sağ olun, salamat qalın.